Fazil müəllim. Necəsiz Fazil bəy? Salam Vüsal bəy. Xoş gəlmisən, səfa gətirmisən. Məsələ belədir ki, bu günləri məsələ yetişib, mən bu mənzili istəyirəm satam. Bəli, bəli. Və bununla əlaqədar mən sənin köməyə mənim ehtiyacım var. Təşəkkür edirəm Fazil müəllim. Təşəkkür edirəm. Maşallah, patologlar nə hündürdü burada. Keçək müəllim. Bu dəhlizdən girəndə deməli bizdə burada sanitar qovşağıdır. Buradır. Bəli. Oturmaq üçün ayrıca bir belə deyək də kuxna studiya. Tamamdır. Bəli. Və bir də tualetdir. İkinci tualetdir burada. Burada böyük otaqdır, zaldır. Hə, bu qonaq otağıdır, böyük otaqdır. Deməli onun bu otağın öz balkonu var. Bəli. Buradan gözəl. Əla. Bu mənzilin neçə balkonu var? 5 balkonu var. 5 balkonu var. 5 balkonu. Gözəl. 5 balkonu. Hər bir otağın öz balkonu var. Burada da bir dəhlizdir. Bir. Burada da bir ayrıca otaqdır. Buranın tavanı çox hündürdür. Ha, 1-6 metr olar. Hamısı 6 metr. 6 metr. Burada 6 metr. Bir. Böyle. Otaqdır. Bu da onun balkonudur. Bu musiqili teatrdır. Bir binaya giriş kapısı ilə teatrın giriş kapısı biz böyüz yerləşir. Burada çox gözəl panorama var. Bəli, bəli, bəli. Fazil müəllim, bu evi, bu mənzili daha dəyərli eləyən amillərdən danışın. Bu binanın coğrafi yerləşməsi elə deyil, bizim binanın dənizə qədər bulvara 350-400 metrədir. Bəli. Uşaqları
kukla teatrına gitmek için. Evden kukla teatrına çünkü 600 metredir. Teatra gitmeye 10 metre. Burada her gün bir teatrla. Her gün ha, bunlar çok güzel mügavirlere bağlıyorlar. Rüksü şehirlerin katlarıyla, artistleriyle. Hamsı grafikte yazılı. Falan bak, bülbül çıkış eleyecek. Falan bak da yazılı. Grafikte gösterilir. Ben. Bancı, 8 metredir. Zeynel Abidin Tağıyev'in evi indi tarihi müzeye çevirdi. O da aile üzleri için çok önemli bir müzeydi. Oraya gitmek lazımdı. Ondan sonra bir tane marketi. Ondan sonra ikinci market yanbayan bütün bu bina zatların hamısının merkezinde yerleşir. Yoldaşım dedim gel bağ geldim size gideyim bağa. Dedi ki düzeldi. Düzeldi bağım gidin. Ama ben gitmeyeceğim. Niye? Çünkü benim bağım burada. Evet.